إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام الأتمان الأكملان على المبعوث رحمة للعالمين وعلى آله وأصحابه الطيبين الطاهرين وعلى أتباعهم التابعين ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد. Aziz kardeşler, mühim meselelerden hususen de son zamanlar bu barede suallar da çoğalıp bu meselelerden selefi kimi tanınan bir insanın selef menhecinden çıkması necə bilinir meselesidir. Ve bu mesele hakkında şeyhlerden Şeyh Süleyman Er-Ruheyli Hafizahullah'a sual verilir. Ve şeyh sualı cevaplandırarken çok güzel nasihat edir. Çok güzel nasihat edir ve her birimizin bu nasihate ihtiyacı var. Her birimizin bu nasihate ihtiyacı var. Xüsusən de bu zamanda cahil insanların çıxaraq ne geldi danışdığı bir zamanda. Hansı ki bu meselelerden ilimsiz şekilde danışırlar ve insanları da heyret içerisinde çaşbaş koyurlar. Ona göre inşallah şeyhin sualını, şeyhe verilen sualın cevabını inşallah sizlere çatdıracağım. Şeyhin sesiyle beraber şeyhin sesini ve tercümeni inşallah sizlere çatdıracağım. Ve şeyhe sual verilir. Şeyhe sual verilir ki مَا هُوَ ضَابِطُ الْخُرُوجُ مِنَ السَّلَفِيَّةِ Selefilikten çıkmanın kaydası nedir? Yani hansı kaydanı götürək ki o kayda ile bilek ki artık bu insanın bu insan selefilikten çıkarak bidetçi olup. Şeyh cevap verir. El-ihraç min es-selefiyye emr azim ya ihu. El-ihraç min es-selefiyye emr azim. Ve lidalik la yenbagi lana en na'cele fi hada'l emr. Ve la yenbagi li tullabil ilm Şeyh buyurur ki bir kimseni selefilikten çıkartmak azametli bir meseledir kardeşler. Bir kimseni selefilikten çıkartmak azametli ve şiddetli bir meseledir. Buna göre bize bu işte telesmek yaraşmaz. Ve ilim talebelerine de yaraşmır ki özlerini bu meselede hakim təyin etsinler. Özlerini bu meselede hakim təyin etsinler. Yani min al-mu'sif anna najid anna ba'da tullab al-ilm al-sigar yahkumuna ala al-ulama al-kibar ولربما حكم الشاب أعني من تلقاء نفسه على شيخه الذي علمه السلفية لأنه ليس سلفيا. Sonra şeyh deyir ki yani təəssüf edici bir haldır ki həqiqətən bəzi görürsən ki bəzi kiçik tələbələr böyük alimlərə hökm verirlər. Bəzi kiçik tələbələr böyük alimlərə hökm verirlər. Və hətta elə olur ki, bir az yaşlı gənc öz tərəfindən, öz yanından ona sələfiliyi öyrədən şeyxinə hökm verir. Ona sələfiliyi öyrədən şeyxinə hökm verir ki, o sələfi deyil. Əqul yəhvə lə yənbəqi əl-əcələ fi hədəl əmr. Fəl yənbəqi əl-insən أن يكون ذا أنا ويجب أن يرجع في هذا إلى العلماء وأن يعرض عليهم الأمر عرض من يريد الحق لا عرض من يريد أمرا معينا الشيخ بيقول كي
bu məsələdə tələsmək yaraşmaz. Və insana yaraşan budur ki, təmkinli olsun. Deyir ki, qardaşlar, insana yaraşan budur ki, təmkinli olsun. Və ona vacibdir ki, bu məsələdə alimlərə qayıtsın. Və məsələni alimlərə haqqı istəyən tərzdə, haqqı istəyən formada ərz etsin. Alimlərə elə ərz etsin ki, yəni haqqı istəyir. Müəyyən bir cavab əldə etmək üçün müəyyən bir məsələ tələb edən formada ərz etməsin. الناس يتصل علي مثلا ويوجه السؤال توجيها معينا ليكون القول كذا ولا يعرض الصورة كما هي بل يعني يأخذ النقاط المعينة التي يريد أن أقول بناء عليها ولي حق أن أقول الأمر كذا هذا ما ينفع عند الله عز وجل لأنك الآن في الحقيقة تريد هواك لا تريد طاعة مولاك Sonra şeyh buyurur ki, bəzi insanlar məsələn mənə zəng edir və sualı elə formada yönləndirir ki, hətta cavabı belə yəni özü istədiyi kimi olsun istəyir. Sualı yəni elə formada yönləndirir ki, cavabı da özü istədiyi kimi olmasını istəyir. Məsələn, yəni məsələnin surətini olduğu kimi ərz etmir. Məsələnin surətini olduğu kimi ərz etmir, yəni müəyyən abzasları götürür, hansı ki bununla istəyir ki, mən həmin sual üzərində deyim ki, məsələ belədir. Deyir ki, müəyyən abzasları götürür, mənə sual verəndə müəyyən abzasları qeyd edir. Hansı ki bununla istəyir ki, mən həmin sual üzərində deyim ki, məsələ belədir. Və mənim də deyir ki, onun sualı bu formada verdiyinə görə, mənim də o suala belə cavab verməyə haqqım var. Yəni onun sual verdiyi kimi. Şeyx buyurur ki, belə etmək, yəni özünün istədiyi kimi sual verib, yəni özünün cavabını, öz istədiyi cavabı almaqdan ötürü bu formada sual vermək Allah Əzzə və Cəllənin yanında heç bir fayda verməz. Çünki sən bununla həqiqətdə öz havanı, nəfsin tələbini istəyirsən. Yəni, bununla həqiqətdə sən öz havanı, nəfsin tələbini istəyirsən. Haqqı, Rəbbin itaətini istəmirsən. Rəbbin itaətini istəmirsən. لابد من الرجوع إلى العلماء الربانيين المعروفين في هذا الباب والعرض عليهم وطلب توجيههم في مثل هذا الأمر. الشيخ buyurur ki, bu məsələdə lazımdır ki, bu babda tanınan Rəbbani alimlərə qayıdılsın. Məsələ onlara ərz olunsun və bu kimi məsələlərdə onlardan yönləndirmə, nəsihət tələb olunsun. Və alə kulli hal, al-qaidə-l-amma ində al-ulamə ənə səlafiyyətə ləhə usulun məlumə və qəd zəkərnəhə fil-kələm mən xaləfəhə xərəcə minəs-səlafiyyə mən xaləfəhə xərəcə minəs-səlafiyyə ومن جاء بها فهو على منهج السلف الصالح رضوان الله عليه. Və şeyx buyurur ki, hər bir halda alimlərdə ümumi bir qayda var ki, həqiqətən sələf mənhecinin məlum əsasları vardır. Artıq biz bunları deyir ki, danışdığımız zaman qeyd etdik. Kim bu əsaslara
müxalif olarsa artıq sələfilikdən çıxmışdır və kim də bu əsaslara uyarsa o salih sələflərin mənhəci üzərədir. Allah onlardan razı olsun. Lakin aqul la yanbaghi li tullab al-ilm an ya'jalu fi hadha al-bab. Bal la yanbaghi wa la yajuz an yatasaddaru. Bal al-wajib ar-ruju' ila al-ulama bitajarrud. Wa an yu'rad al-amr ala al-ulama 'ardan sahihan wa an yu'rad al-amr kama hu. Wa yusdar 'an aqwal al-ulama fi hadha al-bab. Və deyir ki, lakin deyirəm ki, elm tələbələrinə yaraşmır ki, bu məsələdə tələssinlər və bu məsələlərdə özlərini önə atmaları onlara caiz deyildir. Və əksinədir ki, vacibdir ki, yalnız haqqı qəsd edərək alimlərə qayıtsınlar. Yalnız haqqı qəsd edərək və lazımdır ki, məsələ alimlərə doğru şəkildə olduğu kimi ərz olunsun və bu məsələdə alimlərin sözləri önə qoyulsun. Allah Teala bizi eşidib faydalananlardan eləsin. Allah Teala bizə haqqı haqq kimi göstərib, ona tabi olanlardan, batili batil kimi göstərib, ondan çəkinənlərdən eləsin. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin. إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم